Bugün Azərbaycan dövləti və vətəndaş taleyinin ən şərəfli günlərindən birini yaşayır. Yaşamalıdır. Laçının mərkəzindəyik. Amma baxın, məsələn, BBC tək informasiya kanalı, daha doğrusu bu qurumda çalışan soydaşlarımız özü necə aparır? Sadəcə başlıqlara baxaq. İcra başçısı dedi ki, get dilənçiliyini elə. Və ya başqa bir başlıq. Bir, o qalıb ki, yolculuq eləyim. Davam eləyirik. Sürünənlər sinfinə aidik. Və ya yalandan suyunuz gələcək vədi verirlər. Zəngilanın ağlı kəndinə yeni ailələr yola salınıb. Niyə yola salınıb dırnaqdadır? Kimin gözünə girir bu dırnaqlar? Bu sərədlərin bağlı qalması millətin belini çox qırdı. Bu da bir başlıq. Yalnız negativ, yalnız diqqəti Qarabağın qaytarılmasından, böyük qayıdış platformasından yayındırmaqdır məqsəd. Gəlin bu başlığa da baxaq. Laçın dəhlizi Azərbaycanın nəzarətinə keçdi. Bu, Qarabağ erməliləri üçün nə deməkdir? Əlbəttə, belə baxanda burada bəlkə elə cəncəli nəsə yoxdur, amma niyə mənim soydaşımı Laçın dəhlizinin Azərbaycanın nəzarətinə keçməsinin ermənilər üçün nə demək olduğu bizdən ötürü nə olacaqdan daha çox maraqlandırır? Yaxud işğaldan azad edilmiş ərazilərdə tikilən hava limanlarının perspektivi, səmərəsini bizim azərbaycanlı bu qurumda çalışan həmkarımız niyə şübhə altına alsın axı? BBC-nin Azərbaycan xidmətində çalışan soydaşlarımız nə üçün Qarabağ iqtisadi rayonunun adını prinsipial olaraq tanımamış Dağlıq Qarabağ kimi elan etsin? Azərbaycanın ən ucqar yerlərində kommunal dərd axtaranlar nəcəb İrəvanın düz ortasında o boyda su qıtlığını görmürlər? İrəvanda sakinlər bu qızmar yay günündə içməli su qıtlığından və suyun keyfiyyətindən şikayətlənirlər. Azadlıq Radiosunun erməni xidməti yazır ki, başqa bir tərəfdənsə Ermənistanda əsas su təchizatçısı olan Veolia su şirkəti tarifləri qaldırmağa hazırlaşır. Mənbənin yazdığına görə Yerevanın mərkəzindəki inzibati Erebuni rayonunda günün istənilən vaxtı su üçün uzun növbələr yaranır. Sakinlər deyirlər ki, kranlardan gələn suyu içmək mümkün deyil, pis qoxu gəlir. Buradan xeyli uzaq olan Norareş rayonunda yaşayıram. Su dalınca bura gəlmişəm. Nə keyfiyyət var, nə də su var. Qiymətləri də qaldırmaq istəyir, xeyir ola.